Zaqatalada baş verən ağır yol qəzasında bir nəfər ölüb, 6 nəfər xəsarət alıb. Hadisə Yevlax Zaqatala Gürcüstan Sərhəd magistral yolunun Qazangöl qəsəbəsi ərazisindən keçən hissəsində qeydə alınıb. Şəki rayon sakini Mayıs Sadiqov idarə etdiyi Mercedes markalı minik avtomobili ilə Şəki istiqamətində hərəkətdə olarkən qarşıdan gələn Zaqatala rayonu Qımır kənd sakini 25 yaşlı İntiqam Bəkirov idarə etdiyi VAZ 2106 markalı avtomobillə qarşı-qarşıya doğuşub. Qəzadan sonra VAZ 2106 avtomobildə olan sərnişin Zaqatalaran Qazangül qəsəbə sakini 83 yaşlı Fərxan Hacıyev aldığı ağır bədən xəsarətlərindən hadisə yerində vəfat edib. VAZ 2106 markalı avtomobilin sürücüsü Bəkirov, onun sərnişinləri Qazangül qəsəbə sakinləri 40 yaşlı Sevil Hacıyeva, 20 yaşlı Zöhr Hacıyeva, 13 yaşlı Əbdürrahman Hacıyev, Mercedes markalı avtomobildə olan sərnişinlər, Şəkirayın sakinləri 52 yaşlı Mədinə Mustafayeva və 23 yaşlı Gülnar Sadıqova aldıqları müxtəlif bədən xəsarətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasına aparılıblar. Xəstəxanadan verilən məlumata görə hazırda xəstələrin müayinə və müalicəsi davam etdirilir. Təcili yardıma daxil olan çağırışa əsasən hadisə yerinə getdik. Bir nəfər şəxs yerində keçirmişdi. 5 nəfər xəsarətlə xəstəxanaya gətirdik. Onların müayinəsi hal-hazırda aparılır. Vəziyyətlər ağırdır. Qeyd edək ki, VAZ 2106 markalı avtomobildə ölən və yaralananlar bir ailənin üzvləridir. Faktla bağlı Daxili İşlər Nazirliyinin İstintaq və Təhqiqat bölməsində araşdırma aparılır. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Zaqatala.